Xəbər verdiyimiz kimi meyxanaçı Namiq Qaraçuxurlunun anası İranda əməliyyat olunub. Sənətçi əməliyyatın ağır olduğunu, anasının xərçəngdən əziyyət çəkdiyini bildirmişdi. Namiq vurğulayıb ki, əməliyyat yaxşı keçib. O, işləri ilə bağlı Bakıya qayıtmalı olduğunu bildirib. Qonaqpərvərlik göstərənlər, dua edənlər, diqqət göstərənlər var olun. Xoş xəbərlərimiz gəlsin, deyə Namiq əlavə edib. Qeyd edək ki, meyxanaçı açıqlamasında anasının qida borusunda şiş aşkarlandığını bildirib.